Bayram həftəsini yola salmazdan öncə üzə çıxardığı bax bu suallarla da mütləq məşğul olmalıyıq. İranla Ermənistanın Azərbaycana qarşı psixoloji informasiya xarakterli təxribatları niyə sinxron şəkildə baş verir? Rus sülh məramlılarının yaralanması ilə bağlı yalan ermənilərə nə üçün lazım idi? Blinkenin Azərbaycan sərhədi ilə bağlı açıqlaması ingilis dilindən yox, geosiyasət dilindən tərcümədə hansı anlamı verir? Bu axşam 21-də Real TV-də sizi maraqlı söhbət gözləyəcək.